Kulfi. Bağışla, təəssüf ki, bu müftəxurlar hər yerdə bizimlədir. Narahat olma, elandan sonra mən onların qayğısına qalacağam. Sabahdan sənin evində olmayacaqlar. Cihandar. Səni gördüyümə şadam. Xanımlar və cənablar, bu CSG Records Limited üçün böyük hadisədir. Çünki Cihandar Singhgil səhnədə oturacaq. Xahiş edirəm Cihandara, alqışlar gəlsin. Gözlə və bax, Cimmi. Gör səni burada necə yaxşı edəcəm. Cihandar Singhgil öz mahnılarına görə super ulduz oldu, elə deyil? Deməli, o elə səhnədə də ölməlidir. Bu sənin taleyindir, Cihandar. Siz niyə əyləşmirsiniz? Buyurun. Mən Cihandarı səhnəyə aparacağım. Gedək Cihandar. Hər şey yaxşıdır Cihandar. Xanımlar və cənablar, gördüyünüz bu gecə CSG Records Limited-ə və Cihandar Singhgilə hədiyyədir. Bizim adımızdan məşhur müğənniyə, böyük super ulduza kiçik bir hədiyyədir. Həyat onunla amansız davrandı. Amma buna baxmayaraq Cihandar Singhgilin həvəsi heç vaxt azalmayacaq. Ona görə də bugün Cihandar Singhgil hətta belə bir vəziyyətdə də bizim aramızdadır, bizlə birlikdədir. Cihandar Singhgil üçün ən dəyərli yer hara ola bilər? Əlbəttə ki, səhnə. Ona görə də Cihandar Singhgil bizim ən hörmətli qonağımız kimi bugün bu səhnədə bizləndir, yanımızdadır. Xanımlar və cənablar, zəhmət olmasa, yeganə və təkrar olunmaz super ulduz Cihandar Singhgil alqışlayın. Dəqiqədən sonra Cihandar Singhgilin həyatı
Əlidən başqa igid, Zülfüqardan başqa qılınc yoxdur. Sən Allahın vəlisisən, Peyğəmbərin vəsisisən, Mövla, Əli Mövla. Sən igidliyi nümunəsisən, Sən Allahın aslanısan, Mövla, Əli Mövla. Bu qrupun ifa elədiyi mahnılar bitəndə Lavli çıxış eləyəcək. Onun çıxışı bitməmişdən əvvəl Cihandar Singhgil bu dünyanı tərk eləyəcək. Nəhayət ki. Sən çıxış eləyəndə Lavli, biz sizi bütün dünyaya ifşa eləyəcəyik. Qutu artıq evdən çıxdı. Biz onun hara getdiyini izləməliyik. Beləcə biz Lavlinin quncanı qaçırdıqdan sonra harda saxladığını öyrənə bilərik. Əli haqladı, haq da Əli ilə. Əli Mövla, sən müsəlmanların əmiri, Peyğəmbərin əzizisən, Mövla. Ey möminlərin əmiri, ey Allahın aslanı, canım sənə fəda olsun, Əli Mövla, Əli Mövla. Mən susamışam, su içim gəlirəm. Pis insanların sonu həmişə pis olur. Al payını alçaq. Sən, sən məni bura gətirdin. İndi artıq əsəbləşməyə başlayıram. Düşünürəm ki, sənə görə tutulacam. Əgər mahnıya qulaq asmaq istəyirsənsə, mən sənin üçün mahnı oxuyaram. Amma sən mənə qulaq asmaq istəmirdin. Mən bura gəlib qəbalilərə qulaq asmaq istəyirdim. Lənət şeytana! Bu konsert sənin bildiyin konsertlərdən deyil. Belə yerlərə girmək üçün bilet almalısan. Biz isə bilet almamışıq. Burada qala bilmərik, getməliyik. Bu CSG-nin konsertidir axı. Mənim anam CSG-nin pərəstişkarı idi. Kəş ki, bizim də biletimiz olardı. Bəs də ağlağan qız, ağlama. Mən bir şey fikirləşərəm. Siz qızların yalnız bir silahı var. Başqalarının sizinlə razılaşması üçün gözünüzdən leysan kimi göz yaşları tökürsünüz. Qulaz, əgər bizdən kim olduğumuzu soruşsalar, onlara CSG-nin uşaqlarının dostu olduğumuzu deyərik. Bildiyin? Siz kimsiz? Biz biz CSG-nin uşaqlarının dostuyuz. Bəlkə onlar Amayranın dostları da. Amma heç Amayranın dostlarına oxşamırlar. Düzü, Amayra indi dəyişib. Bəlkə də onun indi yeni dostları var. Siz Amayranın dostlarısınız? Amayra, sənin dostların. Nə? Mən onları heç tanımıram.
Jessica'nın o biri kızının adı Gülfedi. Değiller ki o da çok güzel okuyor. Hayır, biz onun dostu değiliz. Biz onun bacısı Gülfedi'nin dostlarıyız. Ne? Ahı Gülfedi benim. Ve ben sizi tanımıyorum. Kim olduğunuz hakkında bize hakikati demelisiniz. Siz hakikati demeyimizi istemeyle düz elediniz. Çünkü yalan vaziyeti gerginleştirir. Hakikat budur ki, biz bura Cenab-ı Cihandar'a kulak asmağa gelmişik. Bağışlayın ki, biz bura bilet almadan gelmişik. Ama bilirsiniz, benim anam Cenab-ı Cihandar'ın büyük fanatiydi. Ona göre de... Anamın hatırına biz Cenab-ı Cihandar'ı bir defa da olsa görmeyi istiyirdik. Özür istedik ama o bugün okumayacak. Hiç olmasa onu bir defa da olsa görebilirim. Kulak asın. Bilirsiniz bu adi konsert değil. Bugün atamız büyük bir mübarizə aparmağa hazırlaşır. Biz ona göre çok narahatıq. Ümid edirik ki her şey yaxşı olacak. Gülfedi, hiç bilirsen ben kimim? Lord hanıma? Elədir ki var. Ne vaxt korksan ya da narahat olsan, sen sadece olarak Lord hanımanı hatırla. O maniyeleri aradan kaldırmağa sana kömək eləyəcək. Korkun yok olacak. Ve sizin atanız cesedi galip gelecek. Ben minnettarım, çok sağ olun. Senin dostun əla oğlandı, güzel kız. Çetin vaxtlarda yalnız əsl dostlar insana kömək eləyir. Bunu yadda saxla. Əsl dost odur ki, senin ürəyinin nə hiss elədiyini bilir, səni yaxşı tanıyır. Neysə unutsan belə, əsl dost bunu sənə xatırladır. Keçin içeri ve Qavvali grubuna kulak asın. Atam da oradadır. Ben sadece onu bir defa görmeyi istiyorum. Onu gördüğünden sonra çıkıp gideceğim. Sağ olun. Sağ olun. Sağ olun. Amayra, bence atamız bugün galip gelecek. Ben buna eminim. Pis insanların sonu həmişə pis olur. Al, dayın, alçak. Alo, alo, Çalı, Çalı, o adam hansı tərəfə getdi? Nə? Şərq tərəfə? Yaxşı, məni xəbərdar elə. Aha. Bunu yadınızdan çıxarmayın. Cihandar ölən kimi səhnənin altındakı naqillər, ortadakı timer, elektrik şiti 5 dəqiqə ərzində gizlədilməlidir. Aydın oldu? Bu o deməkdir ki, Cihandarın həyatı təhlükədədir. Ona tələ qurulduğundan xəbəri yoxdur. Mən mütləq nəsə eləməliyəm. Nəsə eləməli? Onu tutun. Bıraxın məni. O planımızı bilir. Onu aparın buradan. Bıraxın. Amayra niyə elə də qayıtmayıb? İndi baxaram. Eğer
o bizi bir yerde görseydi, her şeyden şüphelenirdi. Timer'i söndürenden sonra otağa kaydarsan. Aydın oldu? Elektrik şitinin yanında dayan. Ben sahnede kalacağım. Onun necə qıvrıldığını görmək istəyirəm. Hər şey aydın oldu? Bəli, cənab. Arxa otaq, Timer. Kimin əziyyət çəkdiyini görmək istəyir. Ata. O yəqin ki, atamıza nəsə pislik eləmək istəyir. Məkan buradır. GPS qurğu buranı göstərir. Biz onlarla mübarizə apara bilmərik. Başqa şey fikirləşməliyik. Biz onları aldatmalıyıq. Bu dinamikdir. Biz onunla ətrafa güclü səs yaya bilərik. Məsələn, həyəcan siqnalı. Hey, polis bura necə gəldi? Qulaq as, əgər özünü xilas eləmək istəyirsənsə qaç buradan. Bəs içərdəki qadın? Nə qədər ki bizi polis ələ keçirməyib, buradan qaçmalıyıq. Özünüzü xilas eləyin, mən də qaçdım. Getdik. Biraz tez olun, qaçın, canınızı qutarın. Tələs, yandar. Dayan. Götür. Maraqlıdır, görəsən konsertdə nə baş verir? Kulfi, Amayra, narahat olmuyor. Bu sadece bir neçə dəqiqə davam edəcək. Ey dinin nizamı, ey Allahın elçisi, irəli get. Mənim evim sevgin olmadan boşdur. Sənsiz mənim həyatım boşluqla doludur. Mən istəyirəm ki, sən sabah ictimaiyyətə bəyan eləyəsən ki, sən və mən CSG Records Limited'in 50-50-yə şərikiyik. Ey ruhların rəssamı, məni öz rənglərinlə boya. Əvəzində isə ürəyimi və ruhumu ala bilərsən. İkisi yenə buradadır. Həmişə, həmişə mənim planlarımı pozurlar. Çalı bir dəhər quncanı xilas eləməlidir. İlahi, ona kömək ol. Pis insanların sonu həmişə pis olur. Al, qaynalca. Serial ictimai televiziyanın sifarişi ilə dublyaj olunub.